çok beğendim. Hemen çok hoşuma geldi sesi. Her akım sesin beni aldadı. Artık ben hiç ne demek istemiyorum. Aydındır. Azerbaycanlı yegane ifaçım Türk müzik sokmanca. Kimdir iddialı? Kimlerdi iddialı? Onu da bugün göreceksiniz. Ekseriyet emektar halk arası var. Sehliyet sehliye gelirler. Bilmiyorum hara gelirler. 60 yaşında geldi. 60! Daha büyük savaş ve mübarize olacak. Odur ki dikkatle izleyin. Haftanın şənbə günü geldi ve biz yine sizin karşınızdayız. Hoş gördük her birinizi. Ürəkdən alqışlayırıq. Hoş gelmişsiniz her biriniz. Həmçinin ekranın o tayından bizi izleyen tamaşaçılarımızı salamlamaq istəyirəm. Əminəm ki her biriniz əyləşmişsiniz. Yanınızda vitamin şirələri. Dada-dada, içə-içə, bəh-bəh deyə-deyə bizə də baxıb bəh-bəh eləyəcəksiniz. Çünki bugün də çox möhtəşəm, rəngarəng bir konsertimiz olacaq. Əmin ola bilərsiniz. Təbii və ən əsas məsələ vitamin şirələrinin yanında bir kral ət məhsullarından da qoyacaqsınız. Onu ya qızardarsınız, ya yumurta ilə belə ləzzətli. Qəlyanaltı eləyərsiniz. Qəlyanaltı eləyərsiniz. Baxarsınız bizə, eşq olsun hər birinizə, vaxt itirmədən müsiflərimizi salamlayırıq. Respublikanın xalq artisti Gülyaz Məmmədova. Layihəmizin musiqi rəhbəri, özü kimi ürəyi də gözəl, çox möhtəşəm bir xasiyyəti var bizim Teymur müəllimin. Teymur Əmrah, sizin xasiyyətiniz haqqında ancaq onu demək olardı, Teymur müəllim. Kəndin özü kimi nəyi də gözəl dedin? Xasiyyəti. Xasiyyəti gözəldir, amma özü kimi dedim. Özü kimi dedim. Ürəyi kimi. Özü deyir həmişə. Sənət, sənət, sənət. Ən yüksək səviyyədə, daxili dünyası ən yüksək səviyyədə, düşüncələri çox yüksək səviyyədə. Yaraqlıq gecəm deyil. Eşq olsun. Teymur müəllim, çox gözəl bir konsert gözləyirik. Bilirsiniz ki, Teymur müəllim layihəmizin musiqi rəhbəridir və əlbəttə ki, bizim möhtəşəm ansamblimiz. Qız qalası ansamblı, bizim qardaşlarımız. Bəh, bəh, sənlədir o brilliant qaşda açardan sənin yoxundur. Onun vardı, sənin yoxun. Hansısı mikrofonlar? Ya, bəlkə ayırmaq üçün eləmişsiniz onu, yox? Yəni, Vüqar İlqar olması üçün bunu dəyişmişsiniz. Mən öz broşkamı bağışlamışam Teymur müəllimə. Nə danışırsınız? Hə, sağ ol. Bu da taxmıram mən. Və niyə taxmırsınız? Alırsınız adamın əlindən, amma taxmırsınız. Yox, taxıram, nə danışırsınız? Amma biz bugün bu sancaq vasitəsilə ayıra biləcəyik sizi. Sizin adınız necə oldu? İlqar. Yalan deyir, o Vüqardır. Mehdi, Vüqar. Nədən biri İlqardırsa, o birisi də Vüqar olacaq. Sancaqlı və sancaqsız. İlqar və Vüqar Yusifovlar. Eşq olsun. Vaxtı itirmədən keçək müsabiqəmizə. Bugün çox qızğın bir müsabiqə sizi gözləyir. Bugün çox həyəcanlı olacaq. Bugün əminəm ki, ötən həftələrdən daha gərgin, daha böyük savaş və mübarizə olacaq. Odur ki, diqqətlə izləyin. Bugün də iddialı iştirakçılarımız var. Kimdir iddialı? Kimlərdir iddialı? Onu da bugün görəcəksiniz. Ona görə mən gedim, öz yerimi alım, uşaqları göndərim səhnəyə. Elə mən də deyəm. Bunu mahnı janrı kimi oxumaq lazımdır. Adı tulluyursan, bəxtə xoda muğam xarakteri ilə. Oxay, ləzzət! Alqışlarımız gəlsin vitamin şirələrinə. Gülənar xanıma da can sağlığı arzuluyuruq. İnşallah növbəti həftə çox ümid edirik ki, bizdən bərabər. Bir yaşlıdır mı? Şükür. Uşağın adını nə qoydunuz? Hələ ki, uğurdur. Tamaşaç kimi mənim xoşuma gəlmədi. Yox, siz özünüzü yaxşı eləyəcəksiniz, mən pis olacaq. Yox, Allah Allah. Xaric oxumuyun. 13 yaşında 3-4 uşaq burada. Sənət göstərdi. Bu xanımın efirdə detonlarına qulasanda öz-özə nə deyəcəksiniz? Mən fikir verdim, dedim axı, dedim ki, girişdə... Yox, deyirsiniz, yüksək bal verirsiniz, onda biz burada nə oturmuşuq? Yaxşı, Güləz xanım, siz səs verin, mən heç nə verməyəcəm. İstəyirsiniz, çıxardım mən layihədən. Bunlar bir-birinə təzik göstərə bilməz ki, mən onu verirəmsə, sən də onu verir. Teymur müəllim ilk dəfə idi ki, istəmədən layihədə bir iştirakçı 100 xal verir. Xanəndələr, gücü qoyursunuz muğama, mahnı janrını yola verirsiniz, oxumur, səhər ki, mahnıdır da. Günay, kim var yanında əzim? Fuad Gəncə Musiqi Kollecini bitirib. Fuad, indi hal-hazırda bilirəm, təhsil alırsan, harada təhsil alırsan? Hal-hazırda Bakı Musiqi Akademiyasının birinci kurs tələbəsiyəm. Rumiya xanım Kərimovanın sinfində təhsil alıram.
Mən Fuad Muradov Elman oğlu Gəncə şəhərini təmsil edirəm. Gəncə Musika Kollecinin məzunu olmuşam. Hal-hazırda Bakı Musika Akademiyasının birinci kurs tələbəsiyəm. Səhnə sənindir. Get münsifləri razı sal. İndi səhnəyə çıxacağım, özümü həyəcanlı hiss edirəm. Və oxuduğum mahnı Mirzə Babayevin repertuarından Gözüm Yoldadır mahnısı. Kimi kestin qəlbimdən Qara gözlüm səni düşünürəm mən Gözüm yolladır qulağım səsdən Hər adım səsi məni aldadır Gözüm yolladır qulağım səsdən Hər adım səsi məni aldadır Ay, maşallah olsun. Tamaşaçı kimi mənim xoşuma gəlmədi. Yox, siz özünüzü yaxşı eləyəcəksiniz, nəticə olacaq. Yox, Allah Allah. Tarix oxumayın. 13 yaşında 3-4 uşaq burada sənət göstərdi. Bu xanımın efirdə get onlarına qulasanda özünüzə nə deyəcəksiniz? Mən fikir verdim, dedim axı, dedim ki, yox, girişdə... Yox, deyirsiniz, yüksək bal verirsiniz, onda biz burada ne oturmuşuq? Yox. Yaxşı, Güləz hanım, siz səs verin, mən heç nə verməyəcəm. İstəyirsiniz, çıxardım mən layihədən. Bu da bir-birinə təzik göstərə bilməz ki, mən onu verirəmsə, sən də onu verir. Teymur müəllim ilk dəfə idi ki, istəmədən layihədə bir iştirakçı 100 xal verir. Xanəndələr, gücü qoyursunuz muğama, mahnı janrını yola verirsiniz, oxumursunuz, mahnıdır da. Ay, maşallah.
Mən çox bəyəndim, mənim çox xoşuma gəldi səsi. Elə qəribə belə maraqlı səsi, adama dəyir səs, doğrudan. Bilmirəm, yəni tamaşaçı kimi söyləyirəm. Özü də qəribəsi bilirsən nədir? Danışanda bir başqa səs gəlir, hə? Oxuyanda bir başqa səs. Hətta sözləri deyilişi də fərqlidir. Yəni səhnədə özünü toparladı. Nə bilim, nəsə mən bəyəndim nəsə. Bilmirəm, tamaşaçılarımız bəyəndi mi? Gəldi. Hamı bəyəndi. Maşallah olsun. Buyurun. Hər addım səsi məni aldadır. Hər addım səsi məni aldadır. Arzunal, bu mahnı danışıq əsasında yazılan bir musiqi, şanson stilidir. Bunu Mirzə müəllim oxudu. Mirzə müəllim oxuduğuna görə demirəm. Siz çalışırsınız burada bariton kimi, elə bir ki, məşqdə də sizə dedim, elə bir Cavaradossi senariyasını oxumaq istəyirsən, Plaç Federico oxumaq istəyirsən, Kanyon ariyasını oxumaq istəyirsən. Şirin xəyal kimi keçdin qəlbimdən, qara gözlüm səni düşünürəm mən. Gözüm yoldadır, qulağım səsdə, hər addım səsin mən aldadır. Gözüm yolda, qulağım səsdə, hər addım səsin mən aldadır. Sadə danışmaq lazımdır. Bu səs göstərmək ümahlı deyil. Koroğlu naryası deyil. Yunadır ki, danışma. Dodağımda gülüş, əlimdə çiçək. Dodağımda gülüş, əlimdə çiçək. Hər dan aç kapını, səni bana tək. Səni bana tək. Gözüm yoldadır. Qulağım səsdə, hər addım səsi məni aldadı. Çox sağ ol. Görsən, bir-birimizi padaçanı verib, aktorski bunu danışmaq lazım. Burada səs lazım deyil, Fuad. Fuad adınız. Başa düşün, indi, yəni bunu oxumamışdan qabaq sən kim səni hazırlayıbsa, sənə ünvanı düz başa salmalıdır ki, bu mahnı ünvanı şansondur. Bariton kimi qal yerində. Karomeo bəndə oxuya bilərsən, Santa Lucia-da oxuya bilərsən, Tucano Canere-da oxuya bilərsən, Tornato Sorrento-da oxuya bilərsən, o başqa pozisiyadır. O Belcanto məktəbinin kamerini, əsələn, bu danışıq əsasında oxunan bir mahnıdır. Bunu söhbət eləmək lazımdır. Burada diapazon yoxdur. Təşəkkür. Təşəkkür edirəm. Məncə fikirlərini tam olaraq Teymur müəllim həm əyani, həm şifahi şəkildə başa saldı. Və Gülyaz xanım, fikirləriniz var mı? Səsin dolğun səsdir, amma doğrudan da deyir ki, yəni özü müəllim işləmir hal-hazırda, Teymur müəllim işləsəydi, mən bilirəm ki, qırğın olar üstündə. Amma neynəmək ki, axır vaxtlar dərs keçmir, həsrətdə qoy bütün gəncləri. Gözəl də məsləhətlər verdi, artıq mən heç nə demək istəmirəm. Aydındır. Mən səsdə xəstə oxudum, çünki ağrıyıram. Hamı burada şahiddir, Zaur mənim bilir ki, mən 15 gündür çox pis söyüq olmuşdu mənə və səsim xəstə. Amma yenə də mən istədim sənə bunun qanunu oxumaq manerasını göstərim ki, orijinal budur. Və beləliklə, Teymur müəllimin verəcəyi xal. Doqquz. Güləz xanım, görək nə qədər xal verir. Beləliklə, 9. Uğurlar, uğurlar arzuluyuruq sizə. Uğurlar olsun. Çox təəssüf hiss edərək keçirirəm ki, layihədə qalmadım. Amma bu mənim üçün son deyil. Gələcəkdə növbəti layihələrdə ümidvaram ki, qatılarım. Bu sənə bir qəbahət gətirəcək bir şey deyil. Nə olub? Onun necə böyük zirvələrə qalxacağını da izləsin. Rica edirəm sizdən, yalvarıram hətta sizə. Etməyin belə. Qarağat, bəh-bəh! Vitamindən sizdə üçün. Həm canınız vitaminli olsun, həm də meyvə bəziləri var ki, kompotları da var hələ ki, onun meyvə dilimləri içərisində. O doğrudan çox gözəldir, çox ləzzətlidir. İndi burada meyvə dilimlisini biz içə bilmirik, amma siz hər halda evdə içə bilərsiniz.
Yok, siz özünüzü yaxşı eləyəcəksiniz, mən pis olacağım. Yok, Allah Allah. Xaric oxumayın. 13 yaşında 3-4 uşaq burada sənət göstərdi. Bu xanımın efirdə get onlarına qulasanda özünüzə nə deyəcəksiniz? Mən fikir verdim, dedim axı, dedim ki, yok, girişdə... Yox, deyirsiniz, yüksək bal verirsiniz, onda biz burada ki, nə oturmuşuq? Yox. Yaxşı, Güləz xanım, siz səs verin, mən heç nə verməyəcəm. İstəyirsiniz, çıxardım mən layihədən. Bunlar bir-birinə təzik göstərə bilməz ki, mən onu verirəmsə, sən də onu verir. Teymur müəllim ilk dəfə idi ki, istəmədən layihədə bir iştirakçı 100 xal verir. Növbəti iştirakçımızı elan etmək istəyirəm. Növbəti iştirakçımız Bakı şəhərindəndir, amma əslən Kəlbəcər rayonundandır. Bu, Murad Əhmədovdur. Mən Əhmədov Murad Mübarizoğlu, Kəlbəcər rayonunu təmsil edirəm. Hal-hazırda orta məktəb Zəncilan rayon 1 nömrəli tam orta məktəbdə 8-ci sinif şagirdiyəm. Mən sənə uğurlar arzulayıram. İnanıram ki, müsiflərin ürəyini ovlayıb onlardan ən yaxşı xalı ala biləcəksən. Buyur, səhnə sənindir. Bir kəlmə sözüm dəydi xətrinə. Ay qəlbi kövrək, nə dedim sənə? Yada saldım, xəbər aldım. Səni yollardan, güllərdən mən. İndi mən səhnəyə çıxacağım. Heç bir həyəcan hissi məndə yoxdur. Mənim ifa etdiyim mahnı, sözləri Fikrət Qocanın, musiqisi Ramiz Mirişlinin Ay qəlbi kövrək mahnısı olacaqdır. Thank you.
ansambl, eşk olsun. Eşk olsun. Eşk olsun, İlqar Vüqar qardaşı, musiqiçilərə təşəkkür edirəm, gözəl. Allah Ramiz Münişliyə rəhmət eləsin. Fikrət Qoca, hörmətli Fikrət müəllim, salamlayırıq buradan. Can sağlığı arzulayırıq. İndi uşaqdır, muğamda oxuyanda düzgün nəfəs almaq yerləri var. Düzgün nəfəs almalıdır. Mahında da dediyim üsurlardır da, belə xırda üsurlar ki, söz vurğulu tələffüzündə doğru oxumaqlar lazımdır olar. Birinci cümlənin sözlərini oğlum, birinci cümlənin sözləri necədir Güləz xanım? Bir kəlmə sözün... Bir kəlmə sözün dəydi xətrimə. Bunu mahnı janrı kimi oxumaq lazımdır. Notu tulluyursan bəxtəxoda muğam xarakteri ilə. Və bu şey, vacibdir. Mahnını muğam üslubu ilə oxudun. Gəl yanına. Bugün mən sənə söz verirəm. Zavur müəllim yanında, bizim gözəl sənətkarımız Güləz xanım yanında, bu xalqın qarşısında. Sən böyü, səs mutasan bitsin. Mənim yanıma gələcəksən, mən necə ki Eltona, Ayaza, Zamiqə, İradə İbrahimovaya, Amil Həsənoğlu, bizim gözəl sənətkarımız, xalq artisti Samir Cəfərova, Vüsal Hacivə, kimlərsə unutdum, Nəsimi Məmmədov, Vagif Şıxəliyev, mən onlar kimi səni, sənə dərs keçib səni populyar edəcəm. Televiziyalardan xahiş edəcəm ki, sənə kömək edəcəm. Yaxşı. Sağ ol, çox sağ ol. Güləz xanımın halını görəcək. Güləz xanım, göstərin halını sizə mədə. Və növbəti xal Teymur müəllimdən gələcək. Sənə söz verirəm ki, mən sənə dərs deyəcəm. Günay, anasının bir deyəcəyi var mı? Təşəkkürlər Aynurə xanımın. Sizin bir bildiyiniz var ki, yəqin nəsə o 9-u verdi. Çox sağ olun, çəkdiyiniz əziyyətdə halal eləyin. Sənin üçün çox əziyyət çəkib anam. İnşallah əziyyətinizi hədər eləməz. Bəli, çox təəssüf ki, mən layihədə qalmadım. Amma mənim uğurlarım daha çox davam edəcək və Teymur müəllim kimi gözəl pedaqoq məni xalqın içində dedi ki, mənim yanıma hazırlığa gəl. Bu mənim üçün fəxirdir və mənim bura qədər gəlib çıxmağım mənə şərəf hissi duyuzdurur. Yox, siz özünüzü yaxşı eləyəcəksiniz, mən pis olacaq. Yox, Allah Allah. Xarici oxumayın. 13 yaşında 3-4 uşaq burada sənət göstərdi. Bu xanımın efirdə detonlarına qulasanda öz-özə nə deyəcəksiniz? Götürüb... Mən fikir verdim, dedim axı, dedim ki, yox, girişdə... Yox, deyirsiniz, yüksək bal verirsiniz, onda biz burada ki... oturmuşuq. Yox. Yaxşı, Güləz xanım, siz səs verin, mən heç nə verməyəcəm. İstəyirsiniz, çıxardım mən layihədən. Onlar bir-birinə təzyiq göstərə bilməz ki, mən onu verirəmsə, sən də onu verir. Teymur müəllim ilk dəfə idi ki, istəmədən layihədə bir iştirakçı 100 xal verir. Atası elə bir müğənnidir ki, elə bir böyük bir sənətkardır ki, burada dindir. Mən uşaqlıqda onu qədər oxuya bilmirdim. Onun uğuru məndən çox idi. Verilişimizin sponsoru Azgranata şirkətidir. Belə dadlı, ləzzətli verilişimiz gedir. Çox dəyərli istedadlarımızı seçirik. Bu arada oturmuşsunuz, şənbə günüdür evdə rahat-rahat Azgranatanın gözəl şirələrindən içməyə dəyər. Qoy süfrənizdə tərkibində həqiqətən də vitaminlərini qoruyub saxlayan vitamin şirələri olsun. Meyvə şirəsi, konsentrat və kompotla yanaşı şərab və araq məhsulları da istehsal edən Azgranata şirkəti Cənubi Qafqaz regionunda ən böyük meyvə şirəsi istehsalçılarından biridir. Şirkət Almaniya, İsveçli, İtaliya, Bulqaristan və Fransa istehsalı olan avadanlıqlarla təchiz olunub. Zavodun illik istehsalı gücü 100 milyon qablaşdırma təşkil edir.
Azgranatanın 450 hektar üzüm və 400 hektar nar bağları var. Nar bağları orqanikdir və Almaniyanın Lacon GmbH İnstitutu tərəfindən sertifikatlaşdırılıb. Meyvə bağları, meyvə istehsalı və əkinçilik üsulları ilə yeni, yerli və xarici mütəxəssislər tərəfindən müntəzəm olaraq yoxlanılır. Bağlarda damlama üsulu ilə suvarma sistemi tətbiq olunur və bütün bunların nəticəsində evimizə gözəl belə vitamin şirələri gəlib çıxır süfrəmizdə. Yeməyimizi yediyimiz zaman daha vitaminli meyvə al, gətir, onun şirəsini çıxar. Nə qədər ondan çıxacaq, biri çürük çıxacaq, yaxşı çıxmayacaq. Ona görə də ən yaxşısı elə vitamin şirələrdir. Adamlar bağda əkiblər, becəriblər, steril şəraitdə gözəl şirə düzəldiblər və süfrələrinizin üstünə gəlib. Bundan artıq nə istəyirsiniz? İçin, ağzınız dada gəlsin, canınız vitaminli olsun. Verilişimizin sponsoru Kral Ət və Ət məhsullarıdır. 2001-ci ildən Kral Ət və Ət məhsulları Azərbaycan bazarındadır. Və 2001-ci ildən bugünə qədər xalqımıza xidmət edir. Nə qədər kampaniyalarla qarşınıza çıxdı, nə qədər yeniliklər etdi, nə qədər hədiyələr dağıtdı. Və ən sonda, ən nəticə itibarilə ən lazım olan məqam nədir bizim üçün? Kralın dadlı, ləzzətli və halal olması və keyfiyyətli olması. Yeri gəlmişkən bir kampaniyanda nəzərinizə çatdırım. Qəlyanaltı halal servilatını aldığınız zaman Qəlyanaltı halal doktorskayana hədiyə alacaqsınız. Daha sonra bizim bax gördüyünüz Qəlyanaltı halal sosislərinin bu yəqin ki, yarım kilogramlıq olandı, yox, bir kilogram. Bir kilogramlıq Qəlyanaltı halal sosisi aldığınız zaman Qəlyanaltı halal doktorskayana isə hədiyə qazanacaqsınız. Bundan əlavə İveriyası, Axotniçi, daha sonra Qəlyanaltı halal sosisləri bax belə qablaşdırmada dadına, ləzzətinə çatan olmaz. Mənim üçün mənim ağız dadıma uyğun olanı Kral Ət məhsullarıdır. Yeyirəm, ağzım dada gəlir və çox da sevirəm. Sizə də məsləhət görürəm ki, kral dadasınız, halal yeyəsiniz. Təşəkkürümüzü bildiririk krala və təşkilatı dəstək olaraq Divan Parka təşəkkürümüzü bildiririk. Divan Park rahatlığa doğru söylüyür hər zaman. Babək Prospekt 31, telefonlar 079-940-9922. Təşəkkürümüzü bildiririk. Tamaşaçı kimi mənim xoşuma gəlmədi. Yox, siz özünüzü yaxşı eləyəcəksiniz, mən pis olacaq. Yox, Allah Allah. Xarici oxumayın. 13 yaşında 3-4 uşaq burada sənət göstərdi. Bu xanımın efirdə detonlarına qulasanda özünüzə nə deyəcəksiniz? Mən fikir verdim, dedim axı, dedim ki, girişdə... Yox, deyirsiniz, yüksək bal verirsiniz, onda biz burada nə oturmuşuq? Yox, yaxşı, biləs hanım, siz səs verin, mən heç nə verməyəcəm. İstəyirsiniz, çıxardım mən layihədən. Bunlar bir-birinə təzik göstərə bilməz ki, mən onu verirəmsə, sən də onu verir. Teymur müəllim ilk dəfə idi ki, istəmədən layihədə bir iştirakçıya 100 xal verir. Xanəndələr, gücü qoyursunuz muğama, mahnı jandırını yola verirsiniz, oxumursa, əşi mahnıdır da. Aşıq havası sevərlər, aşıq mahnısı sevərlər, Tovuzlular, elə digər bölgələrimizdə ekranlara biraz yaxın əyləşsinlər. Çünki hal-hazırda Tovuz rayonundan olan Amal Məsməliyevi görəcəksiniz. Bir baxın buna, topuş bir şirin bir baladır. Neçə yaşın var Amal? 13 yaşım var. Müsiqi təhsilin var? Bəli, var. Mən Amal Tovuzlu, Tovuz rayonundan qatılıram. 13 yaşım var. Orta təhsil aldığım bir sayıl Alaçorçan Dörtə Məktəbinin müəllim və direktor kollektivinə öz təşəkkürlüyümü bildirirəm. Səhnə sənindir, buyur. Gözləyəcək görə necə öf eləyəcəksən? Təbii ki, çox həyəcanlıyam. Belə güclü sənətkarların qarşısına çıxmaq insanda həyəcan yaradır. Mən inanıram ki, bu layihədə qalacam.
Ay sən nə qədər şəkərsən belə. Bir məqam var. Hansı ki bilmirəm onu açıqlamaq istəyəcəklər yoxsa yox. Nə olmuş? Əslində Amal səhnəyə çıxanda onu məhz ləqəbi ilə, götürdüyü ləqəblə söyləməmi ricə elədi. Mən də onu elə Amal Tovuzlu çağırdım. Əslində elə məqam da bax elə ordadır. Hardasa orada gizlənir. Niyə? Nədir? Nə olub ki, Günay? Heç nə. Mən Amala həmişə istəyirəm ki, Amal birincilərə çıxsın. Əmimə də onu arzu edə bilərəm ki, əmim onun ürəyidir. Heç vaxt əmim sınmaz. Nə olmuş ki? Anladım, biz də bilək. Bəlkə Amal özü demək istəyir. Mikrofon verək Amala. Nə olub? Amal, səndən eşidək. Nə baş verib ki? Mən burada təkcə öz tovuzumuzu təmsil eləyən bir olduğuma görə Amal Tovuzlu ləqəbini götürdüm. Burada xala niyə kövrəldi? Biraz şöhrəc insandır. Ola bilər çörələ. Nə üstə? Yox, bir məqam var hər halda. Sən demisən. Elə bir məqam yoxdur. Amma niyə kövrəldi Günay? Doğrudan mənə maraqlıdır. Zahur, biraz elə bir məqamdır ki, düşünürəm Amal da istədi ört bastır eləsin, səslənməsin. Amal, amma bu sənə bir qəbahət gətirəcək bir şey deyil. Yəni, bu sənin üçün heç bir qəbahət deyil. Qoy həmin adam utansın. Nə olub? Mən özüm istəmirəm ki, o şəxsin familiyasından adım hallansın. Kimin? Can. Canım, nə oldu ki? Nə oldu ki? Nə olur? Ha? Bir gün. Mən sənə 1000 xal verirəm. Bağışlayın. 1000 xal. 10.000. 100.000. Amma bu oxumağına görə ya, heç nəyə görə yox. O, amma münsiflərin verəcəyi xal daha... İndi hər halda görəcəyik. Münsiflərin verəcəyi xal. Mən Amalın yanında dururam, siz xal verəndə. Burada duracaq. Onlar balaca qadım deyim, göz yaşlarını mən də dözmədim. Hələ Günay xanımın orada, canım ürəyim. Həmişə sevincdən gözünüz yaşarsın. Mən bir balamıza məsləhətim var. Zildə mənə elə gəlir ki, biraz qəşəng obrazı var, qəşəng oxuyur, gözəl, ürəyi və rahatdır. Zildə biraz qışqırtı kimi gəlir mənə, yumuşaq geçsin zilə. Elə bir biraz uşaqlar necə uzaq qışqırırlar, çağırırlar. Bura gəl, belə elə şey. Nədən olur? Həyəcandan ola bilər. Siz şimdi cüzdü sənətkarlarımızın qarşısında adam həyəcanlanır. Can. Şəxsi məsələdir, ailə məsələsidir. Bu cür şipşirin balanı yarı yolda buraxıb gedən adam indi bizi izləyir və elə onun bax ifasını da izlədi və onun necə böyük zirvələrə qalxacağını da izləsin. İnşallah. Məsələ orasındadır ki, uşaq gözəl ifa elədi. Yəni tamaşaçılar elə başa düşməsin ki, bu uşaq ona görə ağladı ki, yox. Biz kövrələk, ona yüksək qiymət verək. Yox. Heç onlar bu haqda danışmaq istəmirdi. Mən ona demişdim. Demişdim ki, sən tamamilə məşqdə bir dəfə oxuyanda biraz deton oxumuşdu. Dedim, bax səhnədə olmasına efirə gedəndə. Bir yerdə oldu, keçirik. O ola bilər. Hətta onu özü də hiss elədi, fikir verdi, belə elədi. İnsan kompüter deyil ki, düyməni basasan biz oxusun. Təbii. Teymur müəllimin xalın görəcək, görəsən. Sağ olun. Gülyaz xanımdan bir-birimizdə xəbərimiz olmadı. Olmadı. Sizdən nə qədər gözləyəcək mənə deyərsən yazın. Nəsə deyəcək? 10. 10! 7! Çox sevindim sənə görə. Çox sevindim. Uğurlarım bol olsun. Daha bundan sonra da inşallah münsiflərin dediyi bir qanundur. Çünki onlar çox dəyərli insanlardır, çox dəyərli sənətkarlardır. Onlara mütləq riayət elə. Mən ilk öncə ATV-nin yaratdığı bu
Layihəyə görə təşəkkür edirəm. Sonra sizə təşəkkür edirəm. Sonra da müsiflərimizə, Teymur müəllimizə nə qədər əziyyət çəkib. Ona təşəkkür edirəm. Çox sağ ol əzizim. Və Vüqar Vüqarımıza da bir çox sağ olunuzu deyək. Vüqar müəllim, sağ ol. Sizin fikirləriniz olmasaydı, mən burada deton oxuyurdum, səhv oxuyurdum. Eşk olsun. Yox, siz özünüzü yaxşı eləyəcəksiniz, mən pis olacaq. Yox, Allah Allah. Tarih oxumayın. 13 yaşında 3-4 uşaq burada sənət göstərdi. Bu xanımın efirdə detonlarına qulasanda özünüzə nə deyəcəksiniz? Mən fikir verdim, dedim axı, dedim ki, yox, girişdə... Yox, deyirsiniz, yüksək bal verirsiniz, onda biz burada ki, nə oturmuşuq? Yox. Yaxşı, Güləz xanım, siz səs verin, mən heç nə verməyəcəm. İstəyirsiniz, çıxardım mən layihədən. Bu da bir-birinə təzyiq göstərə bilməz ki, mən onu verirəmsə, sən də onu verir. Teymur müəllim ilk dəfə idi ki, istəmədən layihədə bir iştirakçı 100 xal verir. Təbrik edirəm. Bizim Ləsən layihəsində bir sosial çarx hazırladıq. Və bu sosial çarx illərlə düşünün. Evində ağır xəstə yatanını, gözləri dünya işığına məhrum olanlarını, ağır xəstəlikdən əziyyət çəkən balalarını atmayan ailələrə həsr olunmuşdu. Amma bu onlara həsr edilməmişdi. Bu sapsağlam nur topu kimi sağlam, gözəl düşüncəli, sağlam ruhlu balalarını atan valideynlərə həsr olunmuşdu. Rica edirəm sizdən, yalvarıram hətta sizə. Etməyin belə, cəmiyyətimizə şikəst etməyin. Mən çox xoşbəxtəm ki, bu layihədə qaldım və inşallah ikinci tura laf güclü havalarımla gələcəm və yenə müsiflərin qəlbini qazana biləcəm. Bugün tanıdım səni də sürpriz bir iştirakçı olacaq. Oxuyanda da baxdım, üst dişləri də yoxdur, ümumiyyətlə diş yoxdur. Şirin səsdir. Yaxşı ki, bu həştad dildə iş görsənməmsən. Günay, növbəti iştirakçımız kim olacaq? Zərb, növbəti iştirakçımız da Gəncə şəhərindəndir. Bu Cavidan İsayevdir, 13 yaşı var. Bilirəm ki, Cavidan Gəncə 4 saylı musiqi məktəbində fortepiano və vokal üzrə təhsil alır. Bəli. Mən İsayev Cavidan Rafayloğlu, Gəncə şəhərini təmsil edirəm. Kiçik yaşlarımdan musiqiyə həvəsim olub. İndi də musiqi sənətini davam etdirirəm. Sən coşqun dənizsən, yoxsa bir ada. Sən şirin nəğməsən, yoxsa bir səda. Odur ki, sirlərlə dolu dünyada. Tək sənin sirrini bilən olmuşam. Sənin gülüşünə gülən olmuşam. Qarşılayın. İndi səhnəyə çıxacam. Həyəcanlıyam, ifa edəcəyim mahnı sözləri Cəra Fəzlinin, musiqisi isə Emin Sabitoğlunun olan Sən Olmuşam mahnısını ifa edəcəm. Həyəcanlıyam.
Vallahi bravo. Mən səndən xahiş elədim ki, xaric oxuma. Birinci bəndin birinci hissəsində bir iki cümlədə oldu, amma sonra düzəltdin şükür. Qəşəng idi tebi. Bir də axırda nəfəs alma söz arası. Yaxşı. Mən buradan bir şey qeyd eləmək istəyirəm. Cavidan atası mənimlə bir böyüyübdür Gəncə şəhərində. Və Rafael atası elə bir müğənnidir ki, elə bir böyük bir sənətkardır ki, buradadır indi. Oxuyacaq bizim üçün. Çox böyük sənətkardır. O zaman gəlsin də bura. Səhnəyə gəlsin. Biraz da olsa. Çünki mən uşaqlıqda onu qədər oxuya bilmirdim. O oxuyanda mən də var idim səhnədə, ancaq o məndən, onun uğuru məndən çox idi. Ya, o qədər dediniz ki, özüm iştahlandım ona qulaq asmaq üçün. Günay, yanında mı adam? Bura gəlsin. Demək ki, Cavidanın bu ifası genetikdir. Gəlin, gəlin səhnəyə. Atabala oxuyacaqsınız. Getirmişsiniz. Mən bu insanın, bu gözəl sənətkar deyərəm mən ona niyə? Çünki illərlə oxumağını görmüşəm. Mən Teymurdan soruşdum, deyirəm, Rafailmiş, belə qaldım. İndi gördüm, hələ uşağa heyran qalmışdım. Atası səninlə Rafail müəllimmiş. Vallaha, çox... Bu cürə səs, bu cürə sənət nəyə görə itibat olmalıdır? Vaxtında Bakıya gəlsəydin də əməkdar xalqdır. Vallahi heç Bakıya gəlməyib də populyar olub, orada uğur qazanan sənətkarlarımız var. Məncə bir balaca tənbəlliyin məsələsi var. Gəncədə o qədər maşallah. Ona görə də uğurlar arzulayırıq sizə. Uğurlar arzulayırıq, buyurun. Teymur müəllim, xalınızı görək. Və Güləz xanımın xalını görəcəyik. Beləliklə. 10. Uğurlar arzulayırıq sən əzizim. Uğurlar arzulayırıq. Layihədə qaldım. Sevinc hisslər keçirdirəm. Və çox sağ ol deyirəm hər birinə ki, mən bu layihədə saxladılar. Bu arada vitamindən də biraz için. Gözəl. Qarağatdan ümumiyyətlə zövq aldım bugün. Çox gözəl şirələrdir. Bağdan ta masamıza qədər gələn
Çox dadlı və ləzzətli. Siz də için ağzınızda da gəlsin. Bu arada kral ət məhsullarından da qəşəng qızardın orada axşamın bu vaxtında ləzzətlə yeyin ağzınızda da gəlsin. Siz bu Azərbaycan xalqının musiqisinə xəyanət etmədiniz. Teymur müəllim özü bilər, valla öz fikrini desin, amma mən bəyəndim. Kimdir bu sənətə ilk addımlarını atdığın zaman səni belə səhnədə büdürəməyə vadar eləyən? İki qardaş xalı yazın, sonra mən öz fikrimi deyəcəm. Min yaz, min, min! Tamaşaçı kimi mənim xoşuma gəlmədi. Yox, siz özünüzü yaxşı eləyəcəksiniz, mən pis olacaq. Yox, Allah Allah! Tarih oxumayın. 13 yaşında 3-4 uşaq burada sənət göstərdi. Bu xanımın efirdə detonlarına qulasanda öz-özə nə deyəcəksiniz? Götürür. Mən fikir verdim, dedim axı, dedim ki, yox, girişdə... Yox, deyirsiniz, yüksək bal verirsiniz, onda biz burada ne oturmuşuq? Yox. Yaxşı, Güləz xanım, siz səs verin, mən heç nə verməyəcəm. İstəyirsiniz, çıxardım mən layihədən. Bunlar bir-birinə təzik göstərə bilməz ki, mən onu verirəmsə, sən de onu verir. Teymur müəllim ilk dəfə idi ki, istəmədən layihədə bir iştirakçıya 100 xal verir. Xanəndələr, gücü qoyursunuz muğama, mahnı janrını yola verirsiniz, oxumursa, əşi mahnıdır da. Verilişimizin sponsoru Azgranata şirkətidir. Azgranata zavodunun istehsal etdiyi əsas məhsulu bazarda keyfiyyətliyi və təbiiliyi ilə tanınmış vitamin markalı meyvə şirəsi məhsullarıdır. Vitaminin albalı, şaftalı, nar, portağal, alma və digər çeşidləri birbaşa bağlardan toplanmış meyvələrdən hazırlanaraq ən müasir avadanlıqlar vasitəsilə qablaşdırılır. Vitaminin kompot məhsulları meyvə dilimlərindən tam təbii üsullarla hazırlanır. Azərbaycan süfrəsinin ənənəvi desert içkisinə çevrilib artıq. Təbii üsullarla hazırlandığı üçün meyvələr öz formasını, tərkibindəki faydalı vitaminləri tamamilə qoruyub saxlayır. Və Azgranatanın nar məhsulları Almaniyanın Lacon GmbH İnstitutu tərəfindən orqanik sertifikatlaşdırılıb. Həmçinin müxtəlif sertifikatlar da alıb dünya brendlərinin artıq sertifikatlarına dünyanın ən məşhur şirkətlərinin hansı ki bu sahə üzrə sertifikatlar verirlər, onların sertifikatlarını belə alıbdır. Ən əsası, yəni bütün sertifikatlardan üstün olan insanın özünün bir damaq dadı, bir ağız dadı var, bir canına yatması var. İçin ən güclü sertifikatı mənə elə gəlir ki, siz özünüz verəcəksiniz vitaminə. Təşəkkürümüzü bildiririk vitamin şirələrinə. Verilişimizin sponsoru Kral Ət və Ət məhsullarıdır. 2001-ci ildən Kral Ət və Ət məhsulları Azərbaycan bazarındadır. Və 2001-ci ildən bugünə qədər xalqımıza xidmət edir. Nə qədər kampaniyalarla qarşınıza çıxdı, nə qədər yeniliklər etdi, nə qədər hədiyələr dağıtdı. Və ən sonda, ən nəticə itibarilə ən lazım olan məqam nədir bizim üçün? Kralın dadlı, ləzzətli və halal olması və keyfiyyətli olması. Yeri gəlmişkən bir kampaniyanda nəzərinizə çatdırım. Qəlyanaltı halal servilatını aldığınız zaman Qəlyanaltı halal Doctor's Kayana hədiyə alacaqsınız. Daha sonra bizim bax gördüyünüz Qəlyanaltı halal sasilərinin bu yəqin ki, yarım kilogramlıq olanıdır, yox, bir kilogram. Bir kilogramlıq Qəlyanaltı halal sasisi aldığınız zaman Qəlyanaltı halal Doctor's Kayana isə hədiyə qazanacaqsınız. Bundan əlavə İveriyası, Axotniçi, daha sonra Qəlyanaltı halal sasiləri bax belə qablaşdırmada dadına, ləzzətinə çatan olmaz. Mənim üçün mənim ağız dadıma uyğun olanı kral ət məhsullarıdır. Yeyirəm, ağzım dada gəlir və çox da sevirəm. Sizə də məsləhət görürəm ki, kral dadasınız, halal yeyəsiniz. Təşəkkürümüzü bildiririk krala və təşkilatı dəstək olaraq Divan Parka təşəkkürümüzü bildiririk. Divan Park rahatlığa doğru söylüyor hər zaman. Babəyə Prospekt 31, telefonlar 070-940-99-22. Təşəkkürümüzü bildiririk. Siz bu Azərbaycan xalqının musiqisinə xəyanət etmədiniz. Teymur müəllim özü bilər, valla öz fikrini desin, amma mən bəyəndim. Kimdir bu sənətə ilk addımlarını atdığın zaman səni belə səhnədə büdürəməyə vadar eləyən? İki qardaş xalı yazın, sonra mən öz fikrimi deyəcəm. Min yaz, min, min! Konsert proqramımız davam edir. Bütün bölgələrimizi salamlayıram. Bizi xaricdən izləyən tamaşaçılarımızı salamlayıram. Bilirəm ki, bütün dünyaya yayımlanırıq və əlbəttə ki, hər kəs bu proqramı sevir və böyük tamaşaçı kütləsi, böyük tamaşaçı auditoriyası var artıq bu verilişin. Və hamısı da təbii ki, bu böyük komandanın iştirakçıların sayəsindədir. Hər kəs uğurlar arzulayıram və bugün tanıdım səni də sürpriz bir iştirakçı olacaq. Kimdir bu iştirakçı? Bir Teymur müəllimin xəbəri var bu iştirakçıdan. Zaur da onu görəndə xatırlayacaq. Bircə onu söyləyə bilərəm ki,
6 övlad, 9 nəvə. Və bu məhz bu bəyin övladları və nəvələridir və bugün oğlu da bizimlə bərabərdir. Ha. Hansı ki, həmin o videonu məhz oğlu xatırladım, göndərmişdir. Xatırladım, xatırladım. Məhməd Bağır-Bağırzadənin repertuarından oxumuşdu bizimlə səndə. Bəli, həm elə Məhməd Bağır-Bağırzadəni sevir, həm də Xan Şuşinskini sevir və elə onlardan görüb götürən 60 yaşlı Höcət Məmmədə. Ay, maşallah. Buyurun, gəlin. Əvvəla mən ATV kanalının rəhbəri, onun kollektivi, onun bütün heyəti, o cümlədən Zahar müəllim başda olmalı. Siz qızım, Günay, balam. Hamıza öz təşəkkürümü bildirirəm, öz minnətdarımı bildirirəm. Mən Höcət Məmmədov, Sabit oğlu, Biləsuvar rayonundan qatılmışam bu yarışmaya. Özüm orta təhsilliyəm, musiqi təhsilim yoxdur. Buyurun, səhnə sizindir. İlk dəfə sahildə gördüm onu mən. Gizli bir üşütmə keçdi qəlbimdən. Üzünü tutmuşdu mavi xəzərə. O dənizə baxdı, mən o gözələ. Dinmək istədim, dinə bilmədim. Nə idim, bilmədim. Qarşılayın. Mən indi səhniyə çıxacam, ifa etdiyim mahnı dinə bilmədim. Musiqisi Ələkbər Tağıyevin, sözləri Hüseyin Arifindir. İstər-istəməz canlı ifa olduğu üçün az da olsa həyəcanım var. Baxın dünyaya kökündən üzlən mənəm Özgər budaqlara düzlən mənəm Baxın kökündən üzlən mənəm, özgə budaqlara düzlən mənəm. İndi nə sənsən sən, İndi nə sənsən sən, nə də ki mən mənəm. Biz ki biz deyilik, bizə gəl bir daha. Bəxti yar, dərində sızlar yaram. Bəxti yar, dərində sızlar yaram. Səni keçmişinə bağlar hər zaman
Zülmət ürəyini işıqlandıran Zülmət ürəyini işıqlandıran Yoluna şam tutan Yoluna şam tutan Göz əyərdi Aman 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 ay canan İlk dəfə sahildə gördüm onu mən Gözünə bir ışıqdım keçdi qəlbimdə İlk dəfə sahildə gördüm onu mən Gözünə bir ışıqdım keçdi qəlbimdə Orasındadır ki, belə bir ifaçını, belə bir yaşda ifaçını müzakirə eləmək düzgün deyil. Yaşlı adamdır. Oxuyanda da baxdım, üst dişləri də yoxdur. Ümumiyyətlə, diş yoxdur. Dişsiz ola-ola. Dişsiz yani... ola-ola sözləri belə tələffüz eləmək. Adam dişlilər var, heç elə eləyə bilmir. Dişlilər heç onu tələffüz eləyə bilmir. Mən çox razıyam. Allah sizə ömür versin. Ancaq heyfsiləndirəm ki, bu yaşa qədər Bəli. Bu sənətdə nəsə eləyə bilməmiz. Təəssüf. Və Gülər xanım? Mən də bəyəndim. Çox şirin səsdir. Bəli. Gözəl boğazlar elədiniz qəşəng. Gerçəkdən təəssüf istəyirəm mən də deyirəm. Yəni ki, kaş ki, çoxdan elə səhnədə olaydınız. Ay, bəlam, elə təəssüf verirsiniz, elə bir rəhmətə yola salırsınız. Adam da oxumağa gəlsə, yox, nə olsun yox, ki, 60 yaşında gəlib. 60 yaşında bu sənətə indi gəlibsə, musiqi aləmdə rəhmətə gedib. Elə insan var ki, 80 yaşında gələr ki, mən 80 dildə oxuyuram, amma adam deyər ki, yaxşı ki, bu 80 dildə iş görsənməmsən. Bəli. Yəni, bəli. Adam da var ki, adam ona görə təəssüflənir ki, bu 60 ildə bu səsi istifadə etmək olardı və insanlar da yararlana bilərdi bu səsdən. Söhbət bundan gedir. Səsində maraqlı səsdir, məxməri səsdir. Bəli. Biraz batqınlıq da var, onun özünün bir izumikası var. Və beləliklə, Teymur müəllim, halınızı görək. Növbəti xal gələcək Gülyaz xanımdan. Və 10 xal. Mən bu layihədə seçildiyim üçün, layihədə qaldığım üçün çox sevinirəm. Yaşım baxmayaraq ki, 60 keçib artıq, mən çox gözəl, yəni sevinç hissləri keçirdim. Siz bu Azərbaycan xalqının musiqisinə xəyanət etmədiniz. Teymur müəllim özü bilər, valla öz fikrini desin, amma mən bəyəndim. Kimdir bu sənətə ilk addımlarını atdığın zaman səni belə səhnədə büdürəməyə vadar eləyən? İki qardaş xalı yazın, sonra mən öz fikrimi deyəcəm. Min yaz, min! Bugün tanıdığım sənədə Gülyaz xanıma sürprizimiz olacaq. Ona görə ki, növbəti iştirakçı ilə sizin yerliniz Şəki şəhərindən olan Aycan Şükürlü olacaq. Gəlin, alqışlayaq Aycanı.
Mən Aycan Şükürlü, Şəkir rayonunun Başabay kəndinə gəlmişəm. 12 yaşım var. Musiqi təhsilimi Şəkir şəhərinin 4 saylı uşaq musiqi məktəbində alıram. Necəsən Aycan? Sabahınız xeyir. Sabahınız xeyir. Canım. Artıq axşamdır canım. Axşamınız xeyir. Ay sənə qurban, həyəcanına bax. Əsl gəlinci idi. Balaca bir gəlinciyə oxşuyur. Ay sənə qurban. Sabahın da xeyir olsun, axşamın da. Zahir, belə balaca olmağına baxma. Bilirsən ən böyük arzusu nədir? O elə belə ifaçı, sıradan bir ifaçı olmaq istəmir. O təhsilli, bilikli bir ifaçı olmaq istəyir. Ən böyük arzusu budur. Hə, Aycan, düz dedin. Gəl qızım, gəl. Gəl səni. Səndir, get. Gözləyirlər səni artıq. Sabahınız xeyir, gəldik. Qarşımda nazlanıb yenə gülürsən. Bilsən gülüşlərin nəyə bənziyir? Mən desəm artıqdır. Özün bilirsən. Lalə yarmağında şehə bənziyir. Qarşılayın bizim şehli balamızı. İndi səhnəyə çıxacağım. Həyəcanım var. Mahnım sənin gülüşlərin, musiqisi Ələkbər Tağıyevin, sözləri Mikail Müşfiqin. Yine gülürsen
Önce istərdim ki, bir gürültülü alqışlarımız bizim çox dəyərli sənətkarımız Elmira xanım üçün gəlsin. Elmira Rəhimova üçün. Azərbaycanın əfsanəsi, Azərbaycanın çox dəyərli, koloritli bir səsi, gözəl bir şəxsiyyət və səs. Həqiqətən, mənim şəxsiyyətlə səsin üst-üstə düşməsi, bəli, bu çox önəmli bir məqamdır. Mənəvi anam. Bəli, əzizimiz. Mən də onu anam qədər sevirəm, bəli, əllərindən öpürəm, Allah sizə can sağlığı versin. Sizi çox sevirik Elmira xanım, biləsiniz, sizi Azərbaycan xalqı sevir. Çünki siz bu Azərbaycan xalqının musiqisinə xəyanət etmədiniz. Bəli. Necə var, elə ifa etdiniz. Sənətdən də yüksək tərbiyəli insan. Bəli, bəli. Eşq olsun. Alqışlarımız, böyük alqışlar gəlir sizin üçün. Və keçək bizim balamıza. Buyurun, Gülyaz xanım. Elə qəşəngdə adı var. Mən həmişə bir insan mənə müraciət edirəm, Aycan. İndi adı da Aycandır. Aycan. Can. Mən ona dedim, məşqdə dedim, hər dəfə mən sənə Aycan deyə bilmərəm. Canım qalmaz. Can, mən bu uşağımızın müsabiqələrdə də görmüşəm. Qəşəng muğamlar oxuyur, gözəl. Mahnıda səsində. Mahnıdan niyə bunlar belə biraz axsayırlar? Amma mən, ürəyi var bu uşağın, gözəl ürəyi var. Mahnıda səsiniz çıxmadı, səs yox olur. Səsin niyə? Mikrofonda biraz şeydi, mənimlə qaldım belə. Məncə mikrofon xodunu almışdılar, yoxsa amma hamı üçün mikrofonun xodu, səs restorumuz eynidir. Kim pisliyə eləyib sənə? Kimdir sənin əvrin altından qazan? Kimdir sənin torbanı tikən? Kimdir bu sənətə ilk addımlarını attığın zaman səni belə səhnədə büdürəməyə vadar eləyən? Teymur müəllim özü bilər, valla öz fikrini desin, amma mən bəyəndim. Siz bəyəndiniz? Bəli, bəyəndim. Var, balaca səhvlər, mən bu mahnını oxumuşam. Gözəl sənətkarımız Elmirə xanımdan sonra bu mahnını oxumuşam. Amma bu qədər mahnı qalmışam. Mikrofonu niyə çıxartdınız? Teymur müəllim yerindən qalxdı. Mən balı xalı özüm verəcəm, narahat olmayın. Sizin zövqünüz nədir, bura yazın ikinizdə. Yox, xalı mən verəcəm, narahat olmayın. Yox, siz sənətkarsınız, mən sizinlə bir gəlmişəm, biz yaşıdıq bəli. Bəli, bəli. Yox, siz iki qardaş xalı yazın, sonra mən öz fikrimi deyəcəm. Sizə qurban olun. Min yaz, min, min! Tez yaz, bəli. Eliş qutam. Sizə qurban olum mən. Qələmi qaytarın. Sizə qurban olum mən. Necədir? Xoşunuz gəldi. Baxın. Ay cəmat. Şəkidə dəniz yoxdur. Şəkidə mənə paxlava gətirərsən. Belə səs vermək yoxdur. Tamaşaçı kimi mənim xoşuma gəlmədi. Yox, siz özünüzü yaxşı eləyəcəksiniz, mən pis olacaq. Yox, Allah Allah. Tarix oxumayın. 13 yaşımda 3-4 uşaq burada.
sənət göstərdi. Bu xanımın efirdə detonlarına qulaşanda öz-özə nə deyəcəksiniz? Mən fikir verdim, dedim axı, dedim ki, yox, girişdə... Yox, deyirsiniz, yüksək bal verirsiniz, onda biz burada ki, nə oturmuşuq? Yox. Yaxşı, Güləz xanım, siz səs verin, mən heç nə verməyəcəm. İstəyirsiniz, çıxardım mən layihədən. Onlar bir-birinə təzyiq göstərə bilməz ki, mən onu verirəmsə, sən də onu verir. Teymur müəllim ilk dəfə idi ki, istəmədən layihədə bir iştirakçı 100 xal verir. Xanəndələr, gücü qoyursunuz muğama, mahnı jandırını yola verirsiniz, oxumur, səhv mahnıdır da. Mən gözəl piyanoçularımız Vüqar bəyin, İlqar bəyin fikrinə hörmətlə yanaşıb balı göstərdim sizə. Sağ ol. Yox, amma siz vermədiniz xal. Verdim, verdim. Yox. Elə xal da. Sizin xalınız nədir? Eyni xaldır da, yəni Vüqar bəy. Siz neçə verirsiniz bu uşağa? Verdim də, bax, yazmışdılar bir. Bəs siz nə yazırsınız? Yazdım da, yazdım. Yazdı, təzdən yazdı. Güləz xanımın verəcəyi xal çox önəmlidir. Hal-hazırda. On xal. Uğurlar arzuluyorum kızım sənə. Çox sağ olsunlar, məni seçdilər. Sevinirəm həddən artıq. Mənə 10 verdilər. Çox sağ olsun. Yox, siz özünüzü yaxşı eləyəcəksiniz, mən pis olacaq. Yox, Allah Allah. Bu xanımın efirdə detonlarına qulaşanda özünüzə nə deyəcəksiniz? Yaxşı, Güləz xanım, siz səs verin, mən heç nə verməyəcəm. İstəyirsiniz, çıxardım mən layihədən. Teymur müəllim ilk dəfə idi ki, istəmədən layihədə bir iştirakçı 100 xal verir. Özümü niyə pis eləyirəm? Bundan əvvəl Astara rayonundan heç iştirakçımız olmamışdı. Aha. Ona görə də əziz Astaralılar, ekranlara biraz yaxın əyləşin. İndi öz yerlinizi dəstəkləyəcəksiniz. Bu Elyana Məhərrəmlidir. Mən Elyana Məhərrəmli, 23 yaşım var. Tanıdım səni layihəsinə Astara rayonundan qatılmışam. İlk musiqi təhsilimi Astara rayon Uşaq Musiqi Məktəbinin Muğam səs sinifindən almışam. Elyana anası Gülbəniz xanımın dəstəyi ilə bura gəlib. İlk olaraq o məsləhət görüb ki, bizim yarışmaya qoşulsun. Necəsən Elyana? Çox sağ olun, yaxşıyam. Salamlayıram bütün Azərbaycan xalqını, başda Astara olmaq şərti ilə. Adam əlində bir çay gətirər, quru çay. Bəs gətirər ki, seçilər də, gətirməyən də seçilir ki. İqras dəmirik ki, çay istəyirik. İqras dəmirik ki, çay istəyirik. Vallahi da, balıq çalatı istəmirik, iqra istəmirik. Astaradan nə istədi? Bir quru çay istədik də, qupquru, qurumuş çay. Heç nə. Çayından, limonundan. Hə? Bir səbət götürsəydin. Eyləli, gəldilər. Düşünürəm. Zahar, Elyana fikirləşib ki, gedim qoy bir baxım. Əgər birinci turdan keçsəm, artıq buradadır əvvəlcə, o birinci turu keçib. Bu turdan da keçsəm, o zaman onu da gətirərəm. Elə düşündü. Hə, o artıq keçmədi, o getdi artıq. O. Sən düz tapmışam. Keçsə gətirsin. Keçsə gətirsin qoy. Bu artıq başqa, bu rüşvət olur artıq. Yəni, məni keçirdin, sizə çay gətirsin. Yaxşı oxumasa qiymətini verməyəcəm. Aydındır. Güləz xanım, özü də iddialı gəlir. Astara çayını kənara qoyun, şəkalvası yeyərik. Yəni, bizim heç bir problemimiz yoxdur. Can, qurbandır. Günay, buyur, deyəcəyin varmı? Zahur, ötən həftəki iştirakçılar kimi bizim Elyana da çox iddialı gəlib. İzlədin də keçən həftə yarışmanı. Çox iddialı gəldilər, amma sonda iki iştirakçı qalib gəldi. İnşallah yaxşı olar. Əlimizdən gələni bacardığımız qədər inşallah xalqa tanıtdırarıq. Münsiflərdən gözəl qiymətlər inşallah alar. Qismətə bağlayaq hər şeyi. İnşallah. Gəl görək qızım. Buyur Elyana, səhnə sənindir. Onu da söyləyim ki, Elyananın 24 yaşı var. İndi səhnəyə çıxacam. Çox həyəcanlıyam təbii ki, çünki məsuliyyət daşıyırıq böyük sənətkarların qarşısında, Teymur müəllim və Gülyaz xanımın qarşısında. Bu böyük, həm böyük şərəfdir, həm də çox məsuliyyətdir. İnşallah ki, yaxşı olar, yüksək qiymət alarım. Müzik
Eliana. Geçen adı var Eliana. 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 Az Eliana. Elə mi çağırırlar? Eliana, Eliana. Bilirsiniz Zaur, elə bölgələrimiz var ki, zəif oxuyanda, yaxşı oxuyanda o qədər yaxşı oxumaq umuruq. Çünki oradan səslər çox gəlir, gözəl səslər. Bizim Ağdam kimi, bütün Qarabağ mahalı deyək, belə Şirvan zonası. Amma Astaradan mən çox tək-tək görürəm Astaradan gələn ifaçıları. Mən bəyəndim. Var səhvləri var, ayı yay deyir. Və bir də qızım tələffüzünə fikir ver, gözəlim. Şans vermək istəyirəm mən. Teymur müəllim, bilmirəm nə deyəcək. Hansı hərfə tələffüzə fikir ver? Bu Şəkidə var, çı, belə şeylər var sizdə, səndə də. Sonra bəs tetonlardan danışmadınız, biləsən. Valla, o var. İstəmədim hamısını deyim. Niyə? Çünki... Yox, bir-bir səhvləri deyirsiniz, sonra biz bəyəndim. Dedim, sənə də söz qalsın, ona görə. Teymur qədər, hamısını mən desəm olmur. Yox, məsələ orasındadır ki, əgər biz burada Müsuf oturuqsa, mən özümü yaxşı eləyim, böyrümdəki Müsuf heyətini pis eləyim, o da düzgündür. Qiymət veririksə, düzgün qiymət verir. Heç kim demir ki, bu xanımın gözəl balanın səsi yoxdur. Ola bilər, bir yerdə səsin qaçar, sözün udarsan, aksiyorlu ustalığı ilə, ağlamaqla, gülməklə hansı mövzuda oxuyursansa, vəziyyətdən çıxa bilərsən. Amma xaric oxumaq, qızım, siz xaric başladınız oxuyuruz. Bəlkə də məşqdə də sizə dedim, bizim leksikonda çı hərfi yoxdur, bizdə çıdır. Azərbaycanda xalq artistlər hamısına şamil elə bilmərəm. Amma əksəriyyət əməkdar xalq artisti var, çiçəkliyə gedirlər, bilmiyorum, hara gedirlər. Teymur, biz də rayondan gələndə çox var dilimizdə. Güləsən. Çı. İndi o da gələndə düzələcək başlayalım. Özünüzü burada yaxşı edir, məni pis eləmiyim, xayiş edirəm. Yox, mən sizi... Olsun ki, mən layihə axına qədər gəlim. Mən həqiqətən elə söz demirəm. Yəni, fikrimi deyirəm ki, mən də kənddə yaşamışam, rayonda yaşamışam. Gələndə səhvlərimiz çox olubdur. Düzəltmişik. Amma müəllimlər görmüşük, bəli, müəllimlər düzəldibdir. Yəni, mən onu demək istəyirəm. Müəllimi kimdir, qızım? Kim? Sən Bakıda oxuyursan artıq. Onda mən... Sözümü geri götürürəm. Geri götürürəm, bax, görsən. Bilsən, çünki sən Bakıda təhsil alırsansa artıq onlar qalır. Qızım, mənim görkəmli bəstəkarlarımın əsərlərini bəzi ifaçılar İraq sizdən ketverləşdirirlər, türkləşdirirlər, iranlaşdırırlar. Türkə böyük hürmətim var, qardaşımdır. Arjinala qulasmanı sevirəm, ləzzət alıram. Ömrümdə Azərbaycanda yeganə ifaçıyam ki, türk musiqisi oxumamışam. Siz türkləşdirmədiniz. Bizim layihədə nə qədər ifaçı olva hələ bugünə qədər. Çox sevinirəm, nə ansamblimiz, nə ifaçılarımız Şetfertdən oxumurlar. Azərbaycan kaloritini göstərirlər. Amma xayiş edirəm, hamınızdan xaric oxumayın. Səsim soyuq olub, hələ biraz tam səsim düzəlməyib. Sevirəm canlı oxuyub göstərməyə ki, Azərbaycan kalorit oxumağı nədir? Düzgün oxumağı. Siz Azərbaycan ifaçısı kimi oxudunuz. Gözəl. Amma xaric sözü loru sözdür. Bizdə bunun terminin əsl adı detondur. Mən detonu sevmirəm. Canlı aylarla elə layihələr olub ki, mən orada canlı oxumuşam. Vüqar İlqar qardaşlar, mənə lazım deyil tərəfinə. Görmüşsünüz bunu siz. Baxmayaraq ki, mən axırda uduzdum. Eliyənənin anası Gülbəniz xanımın sözü var. Buyursun. Münsiflərə söz söyləməsidir. Dəyərli münsiflər, hamınıza hörmətim vardır, amma çox xayiş edirəm ki, Eliyənəyə bir şans da verəsiniz. Xanımın valideyninə bir söz demək istəyirəm ki, burada bu müsabiqə ilə heç nə bitmir. Allah balanızı saxlasın, gözəl səsi var. Burada 4 dəqiqə həcmində detonsuz, Azərbaycan leksikonunun düzgün hərflərin tələffüsü mənim üçün səslənməli idi. Və salam. Aydındır. Və beləliklə, elə Gülyaz xanımın halını görək. Valla, mən istəyərəm, çox istəyərəm ki, qalsın. Siz yadınızdan çıxartmayın ki, Gülyaz xanım birinci həftədə 13 yaşında 3-4 uşaq burada sənət göstərdi. Sənət göstərdi, Teymur bəyəm. O da çalışsın, ikinci turda özünü ispat eləsin. Çatsın, onlar kimi qəşən yoxsun.
Mən hamını... Keçin dəfə mən rəvanəni... Güləz xanım, hamı burada deton oxuyacaq, səhv oxuyacaq, mən keçirdəcəm. Yox, yox, deton yox, o həyəcandan oldu. Yox, sizin qabağınızda oxuyur, Teymur müəllim. O sizin kimi sənətkarın qabağında oxumaq asandı mı? O ki, birinci turda oxuyan uşaqlarda da həyəcan var idi. Gözəl oxudular. Bilirəm, amma yan deyirəm ki, 13 yaşında tarif açısı, 70 yaşında xalq artısı kimi ifa elədi. Yox, siz şans vermək istəyirsiniz? Mən istəyirəm, çünki mən açığı deyim, keçən həftə də mən iki qızımıza şans vermək istədim. Sonra dedim, xalq bizi düz deyir, baxır, qınıyır. Və qınağa da düşdüm, amma çoxuna da dedim ki, qınaq zat deyil. Uşaq səhv oxuyursa, səhv oxuyur, həmən də qiymətini alıbdır, olursa belə. Qəşəyin də səsi vardır. Güləz xanım, amma... Güləz xanım, bu xanımın efirdə detonlarına qulaşanda öz-özə nə deyəcəksiniz? Deton nədir, şans verirəm nədir? Yox, yox, Teymur, istəyirəm qalsın. Mən belə istəyirəm. Qalmasını niyə istəyirik? Mənə maraqlıdır, sadəcə olaraq. Bəlkə, laq qəşəncə oxuyacaq ikinci turda, ona görə. Eləyə qalsa, istəyirsiniz hər ifaçıya iki dəfə icazə verib bir mahnı oxusun. Oxuya bilmir axı, ona görə. İkisindən birini təmiz oxuyacaq. Mənə bir dəfədir burada çıxır. Efirin efir qayda qanunu var. Mən belə baxıcam. Onda Teymur müəllim, siz öz balınızı verin, mən də öz balımı. Mən nə deyim? Buyurun, seçim sizin. Siz Respublikanın xalq artisti ol-ola, pedagog ol-ola, ölkənin böyük aparıcı akademik opera və balet teatrının solisti olaraq siz detonlara götürüb... Mən fikir verdim, dedim axı, dedim ki, girişdə... Deyirsiniz, yüksək bal verirsiniz, onda biz burada nə oturmuşuq? Yox, Teymur müəllim. SMS oxşadı, SMS oldu, işini görür, mən burada öz-özümə danışıram. Yox, Teymur, hər əmizin öz fikri var da, düzdür, hər əmiz fikri var. Mən, məsələn, zili götürdü, qəşən götürdü uşaq. Muğama da fikir verir yaxı, indi mahnıda hər şey ola bilir də, insandır qavamızda, mən deyirəm ki... Nərman Əliyev rəhmətli səhv eləyib sizi götürür. Allah Allah, sən mənim qadımla nə eşitmişsən? Sıxal qaç qulağınız var. Yox, mənim qulağım eşitir, nə eşitmir ki? Yaxşı, Güləz xanım, siz səhv verin, mən heç nə verməyəcəm. İstəyirsiniz, çıxardım mən layihədən. Elə deyil, mən o xanımı tanımıram, mən düşmənim deyil. Burda balımızı veririk. Mən nə veririm, siz də öz balınızı verirsiniz. Dostu, hər bala qarşı qalmaq, çıxmaq var, düzdür. Təbii. Yox, siz özünüzü yaxşı eləyəcəksiniz, mən pis olacaq. Yox, Allah Allah. Sonra mənə qarşı şeylər, mən təqdir edirəm. Niyə keçən dəfə, məsələn, mən 9 verdim, siz 5 verdiniz, düzdür. Mən incimədim. 9, 5, onsuz da çıxır. Keçən dəfə də öz tələbəm idi, rəvanə. Mənim öz tələbəm idi. Amma gördünüz, 9 verdim. Bəli. Mən bildirmədim. Buyurun, xalınızı görək o zaman. Güləz xanımı xalın. Burada yenə də deyirəm, pis olmaqdan getmir. Biz münasibətimizi bildiririk də. Bəli, təbii ki. Yox, kimsə, məsələn, məncə münsiflər bir-birinə təzik göstərə bilməz ki, mən 10 verirəmsə, sən də 10 verirəmsə, mən 9 verirəmsə, sən də 9 verirəmsə. Xətrimə dəyidi ki, Teymur müəllim, mən sürpriz eləmərəm. Gəlin belə danışaq. Mən o elə şey eləmərəm. Bugün kimlər çıxsa eləcək, hamısına 10 verək ki, deyilə. Siz nə bilirsiniz, tam 10 verəcəm? Yaxşı. Aydındır, xalınızı görək, Güləz xanım. Güləz xanımın xalı 10 xal. Və növbəti xal Teymur müəllimdən gələcək. Sağ ol. Və beləliklə, aydın oldu ki, xanım layihədə qaldı. Növbəti mərhələyə keçdi. Çox sağ olun, təşəkkürlər. Siz istəmədən. Bəs kəsəydin onda, sən deyirdin ki, 9 verəydin. Güləz xanım, biz otura bilməyəcəyik. İstəmirsiniz, o zaman ki, xalını kəsərdiniz, Teymur. Yox, et, bax, yenə də deyirəm. Yox, mən niyə özümü pis eləməliyəm? O zaman gələn hər kəsə 10 verək, geçsin. On, belə. Heç kimlə özümüzü pis eləməliyəm. Elə istəyirlər. Ay, yox, et, siz bilirsiniz ki, qız qalmayıb layihədə. Vallaha, mən istəyirəm qalsın, bir neçə qızımız qalsın. Oxusun, hamısı oğlandı. Heç dəxli var, sənətin oğlanın qıza nə dəxli var? Yox, oxudu axı, uşaq oxudu, bir işlə səhv oldu. Nikolay dövründə qadınlara icazə verməyiblər səhnəyə çıxmağa. Leylini Əhməd Ağdamski oynayıb, kişi oynayıb, heç dəxli var. Bilirəm, keçən dəfə, keçən dəfə, biz neçə oğlanı keçirdik? Amma Nikolayın dövründə idi yəni. Nəysə. Aydındır, siz layihədə qaldınız. Çox sağ olun. Uğurlar arzu oluruq. Buyurun ananızın yanına. Mən istəmədən. Siz istəmədən. Bəli. Teymur müəllim ilk dəfə idi ki, istəmədən layihədə bir iştirakçı 100 xal verir. Özümün yə pis eləyirəm. 100 verməyərdi, 10 verərdi. 100 elə 10-dur, nədən? Razısızmı münsiflərin verdiyi xallar? Çox sağ olsunlar. Mənə böyük bir dəyər verdiniz, çox sağ olun. Sizə uğurlar arzu oluruq, amma açığını deyim ki,
məsələn, muğamı çıxmaq şərti ilə mahnını mən məsələn, bir tamaşaçı kimi mənim xoşuma gəlmədi. Bu tamaşaçı zövqüdür, peşəkar musiqiçi zövqü deyil, bir tamaşaçı zövqüdür. Bizim bədbaxtçılığımız ondadır ki, xanəndələr mahnıya fikir vermirlər, hamısı muğam oxuyurlar. Elə deyilə, mən muğam oxuyam. Yəni, özünü saxlayır ki, muğamda özümü göstərəcək. Elə deyilə, məşqlərdə... Keçən həftə mən bunu düzgün təhlil elədim. Xanəndələr gücü qoyursunuz muğama, mahnı janrını yola verir, soxumuz. Əşi, mahnıdır da. Bu arada biraz gərginləşdinizsə vitamin şirələrindən için. Teymur mənim alma içir deyəsən, hə? Almadır. Superdir. Super. Alma şirəsi lap möhtəşəmdir. Amma almada xaric deton yoxdur. Xaricdən gətirilən almalarda olur. Amma yerli almalar qurtlu da olsa dadlıdır. Layihədə qaldım, çox sevinirəm. Müsiflər həyətimə təşəkkür edirəm ki, məni saxladılar. Çox sağ olsunlar. Ən əsası da Gülyaz xanım mənə çox dəstək oldu. Halal eləsinlər, çox sağ olsunlar. Allah köməkləri olsun. Çox sevinirəm. Bugün çox gözəl bir konsert proqramı oldu. İştirakçılar çox rəngarəng idilər. Yəni, bugün bizi həm kövrəldənlər oldu, mən çox kövrəldim veriliş ərzində, həmçinin də ürəyimizi açıb bizi güldürənlər oldu. Çox sağ olun, Teymur bəy. Bugün, bax, iştirakçılar tam olaraq həm də səsləri də çox fərqli idi, özləri də çox fərqli idi. Əminəm ki, tamaşaçılar da çox bəyəndilər. Biz sponsorlarımıza təşəkkürümüzü bildiririk. Azgranata şirkətinə, onun dəyərli o meyvə şirələrinə. Sonsuz təşəkkürümüzü bildirdik ki, belə bir şirkəti qurmuşsunuz və ağzımızda da gəlir. Nəhayət ki, etibar eləyib içə biləcəyimiz bir şirəni tapdıq. Bu da vitamin şirələridir. Kral Əfvət məhsullarının bizə gətirən insanlara xüsusi təşəkkürümüzü bildirik. Nə yaxşı ki, varsınız deyirik. Və Qız Qalası ansamblını ürəkdən alqışlayırıq. Çox sağ olun. İlqar, Vüqar və dəyərli ansambl. Allah, qalxın. Eşq olsun. Müsiflərimizə öz təşəkkürümüzü bildiririk. Var olun ki, hər zaman bizimlə bərabərsiz və arzuluyuruq ki, bundan növbəti həftələrdə də, həmçinin növbəti tandım sənilərdə də bizimlə bərabər olasınız. İnşallah. Və Gülyana xanım da buradan öpürük, bağrımıza basırıq. Bir daha təbrik eləyirik. Balanızın ayağı bütün ailəniz üçün, bütün Azərbaycan üçün uğurlu olsun. Və ən böyük təşəkkürlər siz tamaşaçılaradır ki, bu iki saatı bizimlə bərabər oldunuz. Var olasınız. Günlük bu qədər deyirik. Gələn həftə görüşənə qədər özünüzə yaxşı baxın. Sağ olun.